Maraqlıdır ki, 3-cü saatte Qasım görürsen bizi havana hardan təqdim edəcək? Qasımı görə bilirik mi? Görürük. Qasım, bir daha sabahınız xeyir olsun. Necəsiz? Sabahın xeyir Azərbaycan, sabahınız xeyir Dəniz və Azər. Həm sizi, həm də tamaşaçılarımızı salamlayıram. Elə sizin də qeyd elədiyiniz kimi, mən hazırda parklardan birindeyim. Burada çox yaşıllıq, yaşıl ağacların əhatəsindeyim. Siz orada qeyd elədiniz aşbazları. Mən vurgulamaq istəyərdim ki, parklarda gəzməzdən əvvəl gərək sağlamlıqla əlaqədar yaxşı qidalanmaq da vacibdir. Yaxşı qidalandıqdan sonra isə necə deyərlər, təmiz havada, gözəl parklarda istirahət pis olmazdı. Elə mən də parklardan birindən indi hava haqqında xəbərləri həm sizin, həm də tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Belə ki, Bakıda və Abşeron yarımadasında hava əsasən dəyişkən buludlu olacaq, arabir tutulacaq. Səhər və axşam saatlarında duman olacağı ehtimalı da var. Eyni zamanda cənub küləyi əsəcək. Bu külək günün birinci yarısında bir qədər güclənəcək. Lakin saatlar ötdükcə külək səngiyəcək, əvəzində temperaturun yüksələcəyi ehtimal olunur. Bakıda və Abşeron yarımadasında havanın temperaturu gecə 8-12 dərəcə isti, gündüz isə 13-18 dərəcə isti olacaq. Saatlar ötdükcə günün ikinci yarısında isə temperatur 20 dərəcəyə qədər yüksələcəyi ehtimalı var. Paytaxt Bakı ilə yanaşı bizim rayonlarımızda yaşayan insanlara da hava haqqında məlumatı bildirmək istəyərdim. Belə ki, bizim rayonlarımızda havanın temperaturu günü-gündən yüksəlir. Bu da yaz fəslinə xas olan xüsusiyyətlərdən biridir. Bölgələrdə isə şərq küləyinin əsəcəyi ehtimalı var. Burada da günün birinci yarısında külək nisbətən güclənəcək, lakin saatlar ötdükcə küləyin səngiyəcəyi ehtimal edilir. Eyni zamanda hava ölkə üzrə yağmursuz olacağı ehtimalı var. Lakin bəzi dağlıq rayonlarda az miqdarda fasilələrlə yağışın yağacağı bildirilir. Bölgələrdə isə temperatur 24-25 dərəcəyə qədər yüksələcək. Artıq, belə deyək, biz aprel ayının artıq yarısını geridə qoymuşuq, yay fəslinə doğru gedirik. Bu, havada da özünü göstərir. Havanın temperaturu günü-gündən yüksəlir və mən tövsiyə eləyərdim ki, tamaşaçılarımıza ki, biz hər havada gülümsəyək, həm günəşə gülümsəyək, yağışa gülümsəyək, küləyə gülümsəyək ki, bizim əhval-ruhiyyəmiz havadan asılı olmasın, həmişə pozitiv olaq. Məndən bu saatda bu qədər, hələlik. Təşəkkürlər, Qasım. Təşəkkürlər. Ötən bağlantıda o qədər Qasıma burada yaxşı mənada təzdiq elədin ki, bugün səyahət eləyən təbəssüm günüdür filan. Ona görə də Qasım ancaq pozitiv, nikbin, səyahət eləyən təbəssümü ilə gəldi bizim qarşımıza. Həm bunu çatdırmağa, bədən dili ilə çatdırmağa çalışır, həm də bunu sözləri ilə ötürməyə, yaymağa cəhd göstərir. Təşəkkürlər.